Nəhayət aylardır gözlədiyim Invisible Ways oyunu çıxışını etdi. Mən də bu seriyanın bir fanatı olaraq oyunu çıxan kimi sınaqdan keçirdim. Oyun yaxşıdırmı, gözləntilərimi qarşıladımı, kim sualların cavabı hamısı bu videoda olacaq. Video keçməzdən əvvəl Invisible seriyası haqqında fikirlərimi demək istəyirəm. Mənim üçün Invisible izlədiyim ən yaxşı animasiyalardan biridir. Düz animasiya keyfiyyəti bərbad olsa da, hətta çox pis olsa belə, anlatdığı hekayənin dərinliyi bunu örtbasdır edir. Invisible klassik bir süper qəhrəman animasiyasından çox fərqlidir. Elə ilk bölümü izlədikdən sonra bunu rahatlıqla anlaya biləcəksiniz. Invisible ilk olaraq 2003-cü ildə komiks olaraq çıxışını etdi. Ardından Skybound tərəfindən 2021-ci ildə animasiyaya çevrildi. Seriya komikslərlə tamamilə eyni gedir. Bəzi kiçik dəyişikliklər olsa da hekayə tamamilə eynidir. Əgər bu animasiyanı hələ də izləməyənlər varsa, mütləq şans versinlər. İndi bu əfsanə animasiyanın oyunu necə olub bir ona baxaq. Açığı oyunun mənə ən çox məyus edən hissəsi gameplay oldu. Oyun mexanik olaraq klassik döyüş oyunlarına çox bənzəyir. Amma belə bir problem var. Komboların demək olar ki, hamısı havada keçir. Yəni oyunun bütün döyüş sistemi sizi havada qalmağa məcbur edir və bu da bir yerdən sonra adamı yorur. Oynayış olduqca sadədir. Hətta siz də mənim kimi random düymələrə basaraq ortaya kombolar çıxarda bilərsiniz. Personajların döyüş tərzləri bir-birinə çox bənzəyir. Bu da həqiqətən çox pis bir şeydir. Bir yerdən sonra oyundan sıxılmanıza səbəb olur. Tamamilə eyni olmasalar da sistematik olaraq hamısı bir-birinə olduqca bənzəyir. Gameplay tərəfində tək bəyəndiyim tərəf xüsusi vuruşlar oldu. Hər personajın o ikonik səhnəsinə çox yaxşı bir göndərmə edilib. You don't seem to understand. This battle isn't yours to win. Qrafiksel olaraq oyun məni razı saldı. Effektlər, partlayışlar, qan detalları ideal səviyyədədir. Bir də bu oyunda hekayə də var idi. Əvvəlki videolarımda da qeyd etdiyim kimi mən bu oyundan heç bir hekayə gözləmirdim. Hekayə olacağını öyrəndiyimdə seriyadan tamamilə fərqli bir hekayə necə yaradacaqları maraqlı gəldi. Hekayə belədir. Texniklər personajlarımıza illüziya göstərərək bir-birləri ilə savaşdırırlar və bu döyüşlərdən də enerji istehsal edirlər. Açığı olduqca ortalama altı və bəhanə bir hekayədir. Bir də oyuna heç kimin vecində olmayan Elemental adında bir personaj gətiriblər. Yalnız döyüşmək üçün bir səbəb olsun deyə qoyulmuş bir hekayə. Bir saat kimi qısa bir vaxtda da bitirmək mümkündür. Yəni hekayə olmasaydı belə çox bir şeyin dəyişəcəyini düşünmürəm. Oyun çox gözləntilərimin altında qaldı. Əgər Invisible seriyasını çox sevirsinizsə sınamağa dəyər. Amma onun xaricində oynamanın bir mənası yoxdur. Video xoşunuza gəlsə bəyənməyi və oyun haqqında fikirlərinizi yorumlara yazmağı unutmayın.